Yıkılana vurmak düzlüğü değil, biz bu sevginin düzlüğüne yine. Boş adamlara kimi hamını düşünen Ayaz Babayev. Küdürem inadına kaldırır, bitirem gece adına mey. Sıra sıra dertleri düzlüğü hey, boş adamlar bizliği değil. Əslində boş adamlar çox maraqlı bir layihə idi. Mən çox vaxt belə egolu şeylər oxumuram əslində. Yazar Rafael Şabanov. Mahnı seçimi qəribə imiş Ayazın. Gecə yuxuda gördüm Rafaelı. Ona qədər nə qədər mənə mahnı atmışdı Rafael. Bəstəkarların məndən zəhləsi gedir dedi. Mən öz mahnımı tapmayana qədər özü utanıram çox vaxt yazmağa ki, bəyənmədim. Cavab yazmayan bəstəkarların çoxsuna ona görə məndən zəhləsi gedir ki, Ayaz Yekəxan sadəcə utanıram demək ki, mən bunu bəyənmədim də. Gecə 4-də gördüm yuxuda. Rafael Prost'u yuxuda gördüm, oyandım, 5-in yarısı yazmış Rafael Tezmə əlində nə mahnı var at, boş yerə, yəni durduğu yerə yuxuma niyə girər? Atdı bir, nə bilim, 100 dənə mahnı, oturdum hamısına bir-bir qulaq astım, bir saat sonra yazdım ki, Sir Rafael bu mənim də alıram. Dinləyir, cavab vermir. Yekəxana Ayaz. Janrı bəlli olmayan ifaçı desə də özünə adam sevilir. Mən ümumiyyətlə janrım yoxdur. Mən janrlarda axtarmasınlar. Yəni bugün reggaeton oxuyaram, sabah məsələn deyirəm tropikal oxuyaram, sabah gördüyümdə görüm muğam da oxuya bilərəm. Yəni ki potensial var ona. Yəni biz necə hər şeydə özümü sınayıram. Yaxşı alınar, yalınmaz. Məsələn Yaponla Mamasita elədik. Yapon bilirsə ki 2023-ün mənə görə ən uğurlu artisti deyəm bütün Türkiyəli bir cümləsini adam. Mənim boyum olsa da bir 50 qaldıraram yuxarı bir əliyə silkələdi adam. Onun duetimizdə məsələn rap yeri var idi. Əslində mənim partım deyil idi o. Mənə dedilər ki bu sənin deyil də sənin ayrı sözün var melodik sən onu oxu. Dedim yox. Dedilər ki yaxşı alınmır da. Dedim yox ebi qoy bərbad olsun. Amma ki ən azından özümü test eləmiş olaram. Məsələn o yerinə bir dörtlük var ki yaxşı alınmadı. Hamı da getdi onun üstünə iminli onu yazdılar. Amma demədilər ki məsələn vokalda burada necə nə qayrəti qəşən yoxdur. Bir kantı var. Yəni əsla peşman deyiləm. Yəni yenə gəlim imkanım olsa mahnını təzədən çıxardım. Yenə elə çıxardardım. Dedin ki bərbad olsa da oxuyacam. Yəni yaradıcılıqda risk eləməyi o zaman sevirsən. Bəli, ya dinləyəcəklər ya dinləməyəcəklər. Yəni məndən heç nə getmir ki. Amma məsələn indi növbəti. Sənləri itirməkdən qorxmursan? Yox, mən sevənlərim əgər məni bir mahnıda hər hansısa bir belə deyim uğursuz şeymə görə yəni gedəcəksə zaten bu gündən getsin. Bitdi bax sildim hamana bir-bir o halımı bilmir keçdi daha. Etibarlı dinləyicilər istəyən Ayazla müsahibəni elə ən səmimi şəkildə olduğu kimi təqdim edirik. Mən xoşdurum fərqli artistlərlə işləməyi. Özü də özüm duet təklif edirəm kimlə bənəyəndə xoşum gəlirsə. Bizim müğənnilərə duet üçün ağız açmayacaq. Mənə deyirlər ki, niyə görə sən xalq artistlərimizlə təklif eləmirsən duet? Deyirəm, yox, onlar özləri mən eləsinlər. Nəyə görə? Çünki mənim bugünkü gün onlara təklif eləməyim hər hansı bir belə deyim də pilekan tullanmaq kimi olacaq. Ona görə istəmirəm ki, mən elə eləyim, çünki bura qədər gündə sürünə-sürünə gəlmişəm. Ya bundan sonra təklif gəlirsə sevə-sevə qəbul eləyərəm. Ya təbii ki, kimə eləməyim belə baxanda. Röyə Ayxana olan sevgisindən ağız dolusu danışdı. Xalq artistlərindən söhbət düşmüşkən Röyə Ayxanla çox gözəl münasibətiniz var, çox gözəl dostluğunuz var və hər zaman səni dəstəkləyib, yəni ilk gündən, yəni heç kim demək olar ki, eləmədiyini o elədi, heç kimin addım atmadığını, risk eləmədiyini, bəlkə çoxlar düşünürdü ki, əşə bu gün başlayıb, bəlkə heç sabah oxumayacaq. Mənim adım yanda hallansın, amma Röyə xan bu addım atdı və sizin münasibətinizi də dostunuzu da çoxu qısqandı və günü bugün də bəlkə də elə belə deyək, yeni çıxanlardan söhbət getmir. Təbii ki, öz sözünü demiş, müğənnilər belə qısqandılar bu münasibət. Əslində, cidden o qədər pak, o qədər səmimi, izah eləyəm mənimdə çox müqəddəs bir şey var aramızda. Yəni, 10 ildən çoxdur ki, yəni, münasibət var falan. Yəni, düşünün ki, 10 ildir, yəni, o qədər, deyirəm də, müqəddəs. Yəni, mən bir dəfə olsun ki, məsəl üçün, Röyə adını təkdim mərəm, Röyə xanım. Məsəl üçün, bir dəfə olsun ki, yəni, ən səmimi anımızda belə sən deyə müraciət eləmərəm. Yəni ki, bütün böyüklərimə hörmət edirəm sənətdə olan. Aramızda elə bir müqəddəs bir bağ var ki, yəni, mən arzu eləyərəm ki, həmişə belə olsun. Çünki özü belə bilmədən, yəni, mənim sənətə gəlməyimdə ən böyük vasitə olub. Nəyə görə? Çünki mən baxmışam ki, bir qadın əgər mənfidən yüksəlib bu boyda yerə gələ bilirsə, bir kişi 100% eləyə bilir. Dillər
Ayaz dostluq edəcəyi insanları yaxşı seçir. Çoxu bloggerlər, tanınmışlardır. Bu da ona reklam qazandırır. Cavan müğənnilər ulduzlarına dostluq eləməyi arzuluyurlar. Çoxu yəni bunun üçün can atır, yəni nəsə eləmək istəyirlər. Amma hər kəsə də alınmır bu. Və səncə niyə də? Yəni ulduzla dostluq eləmək, ulduzla belə deyək, əməkdaşlıq eləmək, ümumiyyətlə bu bir prestijdirmi, yoxsa belə deyək, bir 2-3 adam yanında demək ki, mən xalq artisti ilə dostluq eləyirəm? Yox, vallahi belə deyim, mən sənətə gələndə ilk ən böyük dəstəyi mənə verib dəyərli xalq artistimiz Faiq Ağayev, hansı ki mən yarışdan komandasında olmuşam və bu günə qədər də elə gözəl münasibətimiz var ki, orada olan bağ da çox müqəddəsdir. Yəni ki mən bu günə qədər, yəni açıq deyim ki, sırf dostluq eləmək, onlar hamısı mənim böyüklərimdir. Yəni ki belə heç vaxt can atmamışam ki, məsələn deyirəm, konsertdən sonra Röya xanım orada bütün komandası, dostları, ailə üzvləri üçün yer ayırmışdı, əyləşmişdilər. Məsələn israrla Röya xanım dedi ki, qalın siz də oturun, demiyor Röya xanım, təşəkkür edirəm, sizi görmək bizə bəs idi. Yəni bayramlaşdıq, təbrik edirəm. Mən əslində elə bir şeydə heç vaxt olmamışam. Çünki şou biznesdə ümumiyyətlə mənim dostum baxsaz ki, yoxdur. Bu istifadə eləyirlər. Əslində yaxşı bir şey deyil, adın kiminsə, adının yanında hallansın. Yəni özün olaraq hallansan daha yaxşıdır. Mən bütün dostlarım məsələn baxsaz, adətən onu da gətirirlər ki, Ayaz Kuruğunu elə seçib ki, bloqerlər onu reklam eləyir. Məsələn bura gəlirəm. Mən bloqer dostlarımla mən dostluq eləyəndə onlar heç bir bloqer deyil idi yəni. Ay söz bas sevda. Ayaz haqqında gəzən bütün dedikoduları açıq-açıq soruş getsin. Mən sevmədiyim nüans odur ki, üstü örtülü və yaxud üstü açıq bir şəkildə sözü mənə çoxsu gətirir. Məsələn efirdən söz atırlar. Mən əslində baxmıram, valla cidden onların intervyularına baxmıram, amma Ayaz Baba fan klubu uşaqlarını salamlayıram. Hamısı skrin eləyirlər, həmən videoları atırlar mənə. Baxıram, məsələn, at çəkmirəm, day Ərəston, oturmuşsan efirdə, mənə sual verəndə, məsələn, atlar çəkdiniz, yəni mən sadəcə bir söz deyəcəm ki, Allah hamısının uğurunu bol eləsin, hamısı möhtəşəmdir, hamısı əladır. Əslində bir ara duam da var idi ki, Allah hamı məndən üstə olsun, heç kimi mən yadına düşmür, mən öz yolumdan gedim. Görürəm ki, elə olsa belə yenə də gəlib ilişirlər, deyirəm ki, qoy Allah, elə həmişə öndə mən olum, onlar da arsın mənim arxamda. Niyə yəni sənin adın çəkdilər? Yəni onlar səni belə deyək, ulduz kimi qəbul eləmirlər, yəni belə uğurlu müğənni kimi niyə qəbul eləmirlər? Tək ki yeni çıxanlardan söhbət getmir. Artıq öz sözünü demişlər də, yəni sizi belə deyə qısqanırlar mı, nədir bu belə? Onlar ki məni bir dartsınlar bir polemikanın içinə, yəni əsla onlarla polemikaya girməyəcəm. Mənlə sənətə yeni gələndə xalq artistləri mahnı qırğını eləyəni kim, məhkəməyə verəni kim, yəni elə öz sözünü demiş adamlar mənə kəllə-kəlləyə gəldi ki, onların adının birini mən tutsaydım mənim üçün dünya boyda xayıb olardı ki, falan kes, məsələn, xalq artisti Sevdə Ayazın qarşısını kəsdi, məhkəməyə verdi. Yəni, onların adını çəkib gündəmə gəlməmişəmsə, mənlə eyni leveldə olan və yaxud aşağı leveldə olan, yəni mən öz çapımdakıların adını çəkib onlara əsl o xayıbı vermərəm. Genəldə qorxanlar, qorxal adamlardır ki, o, ay Allah, birdən Ayaz parıldayır, yəni mən heç kimin yerinə gəlməmişəm, mən də yerimə heç kim gəlməyəcəm, amma öz yeri var. Ayaz, keçən belə ulduzu parlayanlardan söhbət düşmüşkən, Altın Kəlbəkdə sən iştirak elədin və hələ də o söhbətdə sən qiymət bilmir. Hətta bu yaxınlarda Səidə Sultan bir açıqlama vermişdi ki, mən niyə o Altın Kələbəkdə iştirak edeyim, niyə o Altın Kələbəyə alım, əgər orada oturan tamaşaçılar məni tanımırsa. Yəni Türkiyədə bizi tanımırlar. Yəni bir reallıqdır. Sadəcə olaraq biz özümüz özümüzü aldadırıq. Da zalda oturan məni tanımağı mənim üçün önəmli deyil axı. Mən öz ölkəmin şou biznesində işləyirəm. Yox, məsələn, Nahidə Babaşlı aldı. Getdiyimiz ilk il mən ala bilmədim. Hətta qaydilə pulla albayaz. Pulum olsa elə birincidən alardım. Pulla olsa elə birincidən alardım. Git kimin yaşı bir il bir o aşımın suyu süzülə qayıtdım. Yəni beyin yoxdur, fikirləşə bir Allah verib bura. İşlədə bilmirlər oranı. Yəni sözümü ona gətirirəm ki, Nahidə Babaşlı məsələn türk piyasasında işləyir. Zalda alanda mahnısını amma əzbər oxuyurdu Nahidən. Çünki bilirlər, bu hekayədə yanan ben oldu. İndi belə çıxır ki, onda üzr istəyirəm, o boyda dev sənətkarlarımız Röya xanım, Aygün xanım layiq deyildi, Nahidə layiq idi. Yəni nə əlaqə? Zalda oturanlarla bitmir. Çünki biz 50 ildir keçirilən bir ödül törənini, yəni 50 il, yarım əsrlik tarixi var Altın Kələbəyin. Bir də düşünün, 80 milyonluq ölkədən alıb öz 10 milyonluq ölkəmizdə gətirdiksə, bu həqiqətən böyük bir uğurdur. Zalda oturan 300 nəfər məni tanıyır, tanımadın var. Amma belə də qalanda çoxsu tanıyır. Məsələn, İrəm deyilir, orada idi, tanıyır. Məsələn, dostlarımız oradan çoxdur türk şov biznesində və zalda oturanlar tamaşaçılar deyil, şov biznesinin üyələridir. Onlar da hamısı yaxşı tanıyırlar. Öz güvənini heç vaxt itirmə. Amma sonda yeni Ayazla eyni vaxtda konsert verən bəzi müğənnilərə ismarıcı da var. Martın
4'ü gəlirik, Mingəçevirə gəlirik. İnşallah afişalarımız yaxın günlərdə çıxacaq. May ayında Bakıda böyük konsertimiz var. Məkan hələ tam seçməmişik. Böyük ehtimal ki, elə Elektra Events Hall-da eləyərik. Oturaqlı da ola bilər. 14 fevral çıxışlarımız var. Yəni il boyunca da konsertlərimiz olacaq. Və burada səslənirik ki, həmin tarixlərdə xahiş edirik konsert eləməyin. Martın 4-ü. Yani cidden hemen ona da gelim. O konsert olanda Mir Yusuf'un konserti de var idi. Namik Karaçukurlu'nun da konserti var idi. Natavan Habibi'nin de Yüksek Sadakat'ında. Ya hamın Hisin de konserti var idi. Ya hamın konserti var idi. Mən cidden özümə güvenmeseydim veya kimden sonra qorxsaydım mesela o konserti eləməzdim. Ve ekseriyyatının Hisden başka. Ekseriyyatının konsertin afişası menden qabağ yayınlanmışdı yani. Mən bildirdim ki onların konserti var. Buna rağmen yani o konserti elədim. Bomba da keçdi. Yani en çok dikkat de bizim konsertte oldu. Hamısının aram normaldı. Hamısını arzu edirəm ki bu uğurları olsun. Eğer öz uğurlarıyla kifayetlenə bilmirlərsə Allah məni onların üstündə 10 qat daha çok uğur qismət eləsin ki onlarla danışmağa bir söhbət olsun. Uğurlusanda. Uğurlusanda onları. Geberinden.